Texnologiya. Texnologiya doğrudur uşaqlar. Uşaqlar, bizim bugünkü dərsimiz İKT mövzusudur. Gəlin indi də İKT-nin açılışına baxaq. Demək, informasiya. Heç nə olmayayım, mənim, hər şey qaydasında. Bəd, sənə nə olub? Bütün dərs fikirli idi. Səhər məktəbə gələndə bir uşaq gördüm, əynində məktəb paltarı yox idi. Çantası belə yox idi. Bir sözlə, çox acınacaqlı vəziyyətdə idi. Ona görə çox pis olmuşam. İnanırsınız, gözümün önündən o uşaq hələ də gəlir. Çox istərdim ki, biz o uşaqlara köməkli çəkəcək. Amma bilmirəm necə. Axı biz nə edə bilərik? Əlimizdə nə gəlir ki? Uşaqlar, gəlin gedək sinif rəhbərimizlə məsləhətləşək. O bizə mütləq yol göstərəcək. Sağ olun. Sağ olun. Xoş gəldiniz. Xeyirli uşaqlar. Müəllim, sizinlə bir məsələ barəsində danışmaq istəyirik. Daha doğrusu sizin məsləhətinizə ehtiyacımız var. Buyur, əzizim, sizi dinləyirəm. Məktəbimizdə ehtiyac olan uşaqlar var. Biz uşaqlarla birlikdə onlara kömək etmək istəyirik. Amma bunu necə edəcəyimizi bilmirik. Sizsə biz bunu bacara bilərikmi? Niyə də yox? Əlbəttə bacara bilərsiniz. Ehtiyacı olan insanlara yardım etmək hər zaman lazımdır. Bu bizim insani borcumuzdur. Yetər ki, biz bunu ürəkdən istəyək. Axı, biz bunu necə edə bilərik? Bunun üçün biz uşaqlarla birlikdə, məsələn, xeyriyyə tədbiri keçirə bilərik. Və bu xeyriyyə aksiyaları nəinki bizim ölkəmizdə, həmçinin digər xarici ölkələrdə də həyata keçirilir. Məktəbimizdə istedadlı uşaqlar çoxdur. Və biz həmin uşaqlarla birlikdə xeyriyyə tədbiri keçirə bilərik. Bununla da siz ehtiyacı olan yoldaşlarınıza yardım etmiş olarsınız. Müəllimə, mən skripka çala bilirəm. Mən də nağara çala bilirəm. Mən də rəqs edərəm. Mən də piyano çalaram. Afərin sizə. Ancaq bu tədbiri həyata keçirmək üçün bizim böyüyümüzün məsləhətinə və xeyir duasına ehtiyacımız var. Salam uşaqlar, salam. Nə yaxşı belə kollektiv şəkildə gəlibsiniz? Təbii ki, açığı uşaqların gözəl bir təklifi var və bu üçün də bizim sizin xeyir duanıza və məsləhətinizə ehtiyacımız var. Müfəd, buyurun sizlə, nə təklifdir belə? Bilirsiniz, Təbii müəllimə, məktəbimizdə ehtiyacı olan uşaqlar var. Biz onlara köməkçilik etmək istəyirik və sizin də məsləhətinizə ehtiyacımız var. Çox gözəl, yaxşılığın böyüyü kiçiyi olmaz. Bu təklifinizi alqışlayıram. İnsanlar bu həyatda nə edirlərsə, hansı davranışla davranırlarsa, onlar hamısı onların özünə qayıdacaq. Alqışlayıram bu sizin təklifi, edin və gələn vəsaiti ehtiyacı olan. Salam oğlum. Hoş geldin oğlum. Ata, ana sizden bir istəyim var. Buyur oğlum. Biz məktəbdə uşaqlarla tədbir vermək istəyirik. Nə tədbirdir oğlum? Nə məqsədə çətirirsiniz? Məktəbdə ehtiyacı olan uşaqlar var. Onlara köməklik etmək üçün xeyriyyə tədbiri keçirmək istəyirik. Və mən də istəyirəm ki, siz bilet alıb o tədbirdə iştirak edəsin. Oğul, bu çox gözəl fikirdir. Aferin sizə. Mən nəinki tək özümə, bütün ailə üzvlərinin sayına görə bilet alacağam. Və biz bu tədbirdə ailəliklə iştirak edəcəyik. Hörmətli qonaqlar, indi isə tədbirimizi açıq elan edirik. Uşaqlar, mən çox xoşbəxtəm. Axır ki, biz istədiyimizə nail olduq. Müəllimə! Müəllimə gəldim. Müəllimə, biz istədiyimizə nail olduq. Biz gözlədiyimizdən də çox şeyə nail olduq. Sizin kimi mən də çox xoşbəxtəm uşaqlar. Sizin də qürur duyuram. Bugün atdığınız bu addım digər yoldaşlarınız üçün də böyük bir örnək olacaq.